Oktyabrın 27-sində Azərbaycan Respublikasının Prezident İlham Əliyev saatlı Musalı Məzrəli avtomobil yolunun Araz çayı üzərindəki körpüsünün yenidən qurmadan sonra açılışında iştirak edib. Dövlətimizin başçısı 2013-cü ildə inşasına başlanılacaq və istismara veriləcək avtomobil yolları, eləcə də körpünün yenidən qurmadan əvvəlki və sonrakı vəziyyətini əks etdirən stendlərə baxıb. Nəqliyyat naziri Ziya Məmmədov Azərbaycan prezidentinə 2013-cü ildə inşasına başlanılacaq və tikintisi başa çatdırılacaq avtomobil yolları haqqında məlumat verib. Diqqətə çatdırılıb ki, Hacı Qabul Bəhramtəpə istiqamətində 112 km, Axsu Kürdəmir Bəhramtəpə istiqamətində 94 km, Kürdəmir Yevlağ istiqamətində 85 km, Göyçay Ucar istiqamətində 20 km, Bərdə Tərtər istiqamətində isə 18 km yolun inşası nəzərdə tutulub. Azərbaycan prezidenti görülmüş işləri yüksək qiymətləndirib, yeni salınacaq yolların keyfiyyətlə və vaxtında tikilməsi ilə bağlı tapşırıqlarını verib.